Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam. Mən İsmailov Elçin Valihoğlu. Toz rayon sakiniyəm. Hər bir normal adam kimi gündəmi izləyən adamam. Dövlətini, vətənini, el-obasını sevən bir adamam. Sadəcə məni narahat edən bir məsələ var. O məsələ ilə bağlı mən bu günləri dövlətimizə, dövlət rəhbərlərimizə, güc sahibinə, səlahiyyət sahiblərinə bu günləri mənim şəxsən ayrı-ayrılıqda bir-bir müraciətim var. Müraciət etməyimin səbəbi Bakıda baş verən məmur qudurğanlığı ilə bağlıdır. Sizi inandırım, mən il yarımdır, düz il yarımdır mən Facebook-da, Instagram-da, YouTube-da, televiziya kanallarında, Avropadan olan onlayn televiziyalarda mən bir məsələ haqqında, bir mövzu barəsində danışıram. İl yarımdır heç kim buna nə reaksiya vermir, nə də o şərəfsiz barəsində bir tədbir görülmür. Mən axır bu nəticəyə gəlmişəm ki, ayrı-ayrılıqda dövlət rəhbərlərinə bir-bir müraciət edeyim ki, bəlkə bu səs gedib onlara çatsın. Çünki bu adam onların adından istifadə edib bu cəmaata zülm edir. Siz təsəvvür elə bilmərsiniz ki, bu millətə necə zülm edir. Bu küçələrə axan, prezident aparatının qabağında kütləvi yığışan, nə bilim dövlətə qarşı olan adamlar elə bilirsiniz, o kütlə elə belə yaranır. Bax, belə məmurlardır, belə şərəfsizlərdir bu cəmaatı qaldırır bu dövlətin üstünə. Bu kiməsə sadə gələ bilər. Xatırladım sizə 4-5 gün bundan qabaq 3 qız videosu çıxmışdı. Bəli, biz də tənqid edirik. Yol verilməz bir haldır. Dəhşət mən danışdığımdadır ki, Azərbaycan xanımlarının, qızlarının adını çolpa qoyub, məmurlar bir-birinə qonaqlıq verirlər. Siz təsəvvür edirsiniz, söhbət nədən gedir? Azərbaycanın məktəblərini, tələbə qızlarını, iş axtaran xanımlarını, ailələri dağıdırlar, birini ərinlə təhdid edirlər, qorxudurlar, birini oğlundan, birini kimlə, kimini zorla, kimini pul gücünə. Şərəfsiz məmur götürür telefonu, o birisinə zəng edir, deyir, çolpa tutmuşam, gəl bağ evinə. İl yarım bu soyqırım gedir, bu qızların, xanımların adını çolpa qoyurlar. Dəhşət olan budur. Mənə çox qəribə gələn odur ki, mən bu haqda danışıram, heç kim buna reaksiya vermir. Amma 3 sənə qıt çıxıb orada mahnı oxuyur, bütün Azərbaycan ayağa qalxıb, bütün mətbuatın gündəmini zəbt edib. Amma mən faktlarla, adlarla, sübutlarla, səs yazılarla, videolarla, bunların hamısını mən sübuta yetirirəm, heç kim buna reaksiya vermir. Bəs sabahları sizin, bizim qohumlarımızın balaları o bağ evində olsa necə? Kim qarant verir ki, o bağ evlərində gələcəkdə bizim uşaqlarımız olmayacaq? Mən o şərəfsiz barəsində bugün ayrı-ayrılıqda nazirə də, prokurora da, prezidentə də, vice-prezidentə də hamısına bir-bir müraciət edəcəm. Mən üzümü tuturam bizim Daxili İşlər Nazirimiz Cənab Ramil Usubova. Bu ancaq və ancaq sizin səlahiyyətinizdə olan bir məsələdir. Çünki Bakıda bu şərəfsizin tutduğu əməllərin arxasında, hamısının arxasında hüquq mühafizə orqanlarının yüksək vəzifə sahibləri dayanır. Mən onları sizə lazım olsa ad və ad da deyərim. Hansı da bölmənin rəisləridir, hansı Daxili İşlər Nazirliyindədir, hamısını ad və ad onlardan istifadə edir. Dəhşət olan odur ki, o adamların çoxunun xəbəri olmadan onlardan istifadə edir. Amma bir dənə general, mən indi müraciət edəcəm həmən generala, o bilərəkdən dayanır bunun arxasında və o bağ evində, o çolpa qonaqlığında şəxsən iştirak edib, özü də dəfələrlə. Mən bunu öz gözlərimlə görmüşəm. Və onun bütün əməllərini, bax, o generala arxalanıb eləyir. Mən sizdən çox xahiş edirəm. Bu insanın telefon nömrələrini çıxardın, araşdırın. Rayonlardan gəlirlər 15 min, 20 min manat alladır dələduzluq yolundan alır ki, sənin oğlunu polisə düzəldəsin. Sonra da insanların pulunu qaytarmır. Bu şərəfsiz, bu Füzuli Ələkbərov adının 050, 50 Füzuli qoyub, mən generalın qohumuyam deyib, Bakı şəhərində, rayonlarda ağlına gələn işi tutur. Kimisini qayıya düzəldir, qayıdan çıxardır, qayı işçilərini yolda təhqir eləyir, maşın iştirafını oya salır, nömrə satış alverində. Ağlın nə işlədirsə orada var. Yəni, fərq burasındadır ki, bizim hörmətli generalın bunlardan xəbəri yoxdur ki, bax bu, Ələkbərov Füzuli, bu dələduz onun adından hansı hoqqalardan çıxır. Mən buradan ona görə də Ramiz Zeynalova üzümü tutur deyirəm ki, araşdırsın bu məsələni.
Buna bir canə qalmaq olmaz, buna bir son qoyulmalıdır. Bəsdir, yetər, milləti bu nə qədər incidəcək. Ortada sizin adını olmağınız heç yaxşı hal deyil. Özü deyil. Öz qayı işçilərini çağırın, onlardan soruşun. O yol polis əməkdaşlarını özlərindən soruşun. Hamısı tanıyırlar onu. Bu dəfə söz deyəcəyim adam öz gözlərimlə gördüyüm. Həmən bu şərəfsizin bağ evində dəfələrlə qonaqlıqda olan, çolpa qonaqlığında, eyş işlət məclisində iştirak eləyən sərhəd qoşunlarının generalı Azad Ələkbərovdur. Füzuli özü bu barədə danışırdı. Bu generalı yola salandan sonra əlinə vurub gülüb deyirdi. Deyirdi, mənim Qarabağlımın gülünə bax. Sizi yola salandan sonra deyir, cənab general bunu. Deyirdi, Qarabağlımın gülünə bax, cibinə dərmanları doldurub gəlib. Ona görə Qarabağ ermənilərdədir. Bunlarla Qarabağ almaq olar. Bu sözləri o sizin evinə getdiyiniz o adam deyir. O 200-də, o dələdüz, o şərəfsiz danışırdı. Sizə yaraşarmı belə bir adamın düzəltdiyi keyf məclisində iştirak eləmək? Mən niyə əminliyinə bunu deyirəm? Çünki siz məni yaxın ki tanıdınız. Mən o mağazində işləyən oğlanım. Villada, bağ evinin yanındakı mağazində özüm məndən asılı olsa da olmasa da mən görürdüm o həyətə kimlər gəlib gedir. İstəsəm də istəməsəm də mən bunların şahidi olurdum. Mənim sözüm sizədir. Sizə prezident gözəl rütbə verir və etimad göstərir. Gedin devlətin sərhəddini qoruyun, devlətçiliyinə məşğul olun. Yaraşarmı bir general adama gələ otura savalanda bağ evində? Siz bilirsiniz mi oraya gələn qızlar hansı yollarla gətirilirdi ora? Kimisi ailəsinlə təhdid olunurdu yoldaşından, kimisinin tutulmaqla, kimisinin pulla yoldan çıxırdı, xoş gün vəd edirdilər, Bakıda sənə ev alacaq, sənə maşın alacaq. Bilmirsinizsə, indi bilin. Heç olmasa gecə deyil, indi sada bilin.